zaman alan bir şey. Böyle bir şeyler olur futbolda bizde. Bizim başımıza gelen hiçbir hadise değil. Bu çok komandan başına geldi. Düşünürüm ki futbolun güzelliği değil de bunda da. Komandaya sevinç bahşediysen ahir bir dakikada her şey değişir. Yani ona göre futbol 90 dakikada ve çalışmalı ki 90 dakika daha konsantrasyonu, daha dikkat oynuyor. Çok istiyorduk. Yani biz de çok istiyorduk ki sevinek. Yani biz özümüz de bu dakika biraz şok içindeyiz ki yani oyunu kazandığımız vakti son dakikalarda bıraktığımız gol bizi yani garanti gruptan böyle diyeyim uzaklaştırdı. Playoff'tan da uzaklaştırdı. Ama buna bakmayarak yani düşünüyorum ki bu oyunun üstünde çok durmak lazım değil. Çünkü çok dursak sıkı psikoloji bir baskı olacak futbolcuların üstünde. Düşünüyorum ki bunu tez bir zamanda fikrimizden atıp yeni oyuna hazırlaşmalıyız. Artık bir şansımız kalır. İnşallah bu şansı yaxşı değerlendirmek ve böyle bir netice bizim başımıza gelmez. Bugün de futbol özüz biz ki ben çok şansım sendeyim. Deyirdim ki bu gece kaderimizde yok idi sözsüz ki ama idman şanssızlığı da biraz baş verdi. Üçüncü cəhdə yenə uğursuzluq aldı çempionlar liqasında. Nə çatmır? Hər dəfə gəlin nə çatmır? Yəni sizdə gördünüz ki, gol buraxmamışdan əvvəl 3-4 dəfə gol imkanlarımız oldu ki, heç birini istifadə edəmədik. Belə oyunlarda 1-0 həqiqətən çox təhlükəli bir şutdur. Hesabdır. Yəni biz onu vursaydıq düşünürəm ki, başqa cür olacaqdı, amma eləyə bilmədik. Playoff-a hazırlaşmaq çətin olmayacaq, yəni artıq. Səssiz ki, yəni belə bir hava-havada çətin olacaq, amma yəni sizdə bizdə köməkləşib bu vəziyyətdən çıxmalıyıq. Əslində belə bir vəziyyət yoxdur, pis vəziyyət, amma yenə də bir futbolçu olaraq azdan bizə təsir edir. İnternlə oynatmağınızə həvəs varmı? Sözsüz ki, çempionat bizim üçün əlavə bir yəni yarışda əlavə bilmir, motivasiyadır. Biz bu yerlərə gəlmək üçün çempionatdan keçirik. Düşünürəm ki, çempionatda uğurumuz bizi buralara gətirir. Ona görə də çempionata diqqətsiz ya belə halsız yanaşmaq doğru olmazdı. Düşünürsən ki, çempionat sıfırdan başlayır və playoff-a qədər çempionatdakı uğurlu start playoff-da çox köməkli olacaq. Mütləq vacibdir ki, artıq alınmasa da belə çempionatda vəziyyətimizi yaxşı yerə gətirib, inşallah ki, yenə də cəhd eləməliyik. Bizim işimiz budur. Yəni, ən yaxşısını eləmək. Ölkədə də əgər Allah eləməsin, Avroliqa bizim üçün bitərsə, sözsüz ki, çempionatda yer tutmaq lazımdır. Uğurlar.